Salam əziz uşaqlar. Bugün biz ismin qalan iki halı, təsirli və çıxışlı halların izahına baxacağıq və ismin cümlədə sintaktik funksiyası ilə bağlı bəzi məqamlara diqqət yetirəcəyik. Biz qeyd eləmişdik ki, ismin iki halı müəyyən və qeyri-müəyyən ola bilir. Yiyəli halı artıq keçdik, öyrəndik. Bugün təsirli hala baxacağıq. Təsirli halda müəyyən və qeyri-müəyyənlik bildirməklə iki yerə bölünür və təsirli hal nə bildirir? Təsirli hal elə təsir nöqtəsini, yəni hərəkətin hansı əşya üzərində icra olunduğunu bildirir. Və başlayırıq biz müəyyən təsirli halda olan isimlərdən. Şəkilçisi I, I, U, Ü, bəzən bizə N bitişdiricisindən də istifadə edəcəyik saytlə bitən sözlərdə. Sualı kimi, nəyi, haranı. Məsələn, qələmi ver, kitabı oxu, şəhəri gəz və s. Kimi nümunələrdə qələmi, kitabı, şəhəri sözləri müəyyən təsirli haldadır. Müəyyən təsirli hal biz bilirik ki, müəyyən gözlə görünür, yəni şəkilçi bizim gözümüzdə baxdıqda orada real şəkildə görürük. Amma qeyri-müəyyən təsirli halda isə şəkilçisi olmur və nə sualına cavab verir. Məsələn, deyirsən ki, alma yedim. Buradakı alma sözü görünüş etibarıyla oxşuyur təsirli hala, amma biz daha doğrusu adlı hala, biz ona adlı hal deyə bilməyəcəyik, çünki bu təsirli haldadır. Və biz bunu necə fərqləndirəcəyik? Təbii ki, adlı halda olan sözü və qeyri-müəyyən təsirli halda olan sözü fərqləndirmək üçün qeyri-müəyyən təsirli halda olan sözü biz asanlıqla müəyyən təsirli hala çevirə bilirik. Məsələn, alma yedim dedik bayaqlarım. Almanı yedim eləyə bilirik. Deməli, asanlıqla təsirli halın şəkilçisini artıra bildik. Amma alma dadlıdır nümunəsində biz almanı dadlıdır eləyə bilmirik. Deməli, alma dadlıdır nümunəsində alma sözü adlı halda, alma yedim nümunəsində isə alma sözü qeyri-müəyyən təsirli haldadır. Və adlı halda olan sözü qeyri-müəyyən təsirli haldan fərqləndirməyin bir sıra başqa yolları da var. Belə deyək, qeyri-müəyyən təsirli halda olan sözün qabağına biz o, bu əvəzliyini artırsaq, məsələn, elə bayaqki nümunələr üzərindən geçsək, o alma dadlıdır. Burada heç bir dəyişiklik olmadı, amma o alma yedim deyə bilmirik, o almanı yedim. Burada biz ona deyək, təsirli halı, qeyri-müəyyən təsirli halı sözün qarşısına o, bu əvəzliyini artırdıqda, buradakı təsirli halın şəkilçisi üzə çıxır. İkinci bir hal. Qeyri-müəyyən təsirli hal həmişə feilin yanında işlənir. Məsələn, mən alma yedim cümləni biraz daha genişləndirsək, biz onu feilin yanından uzaqlaşdırdıqda yenə müəyyən təsirliyin şəkilçisi bərpa olunacaq. Almanı məndən öncəyə keçirsək, alma mən yedim deyə bilmirik, almanı mən yedim. Deməli, ya o, bu əvəzliyindən istifadə edəcəyik, ya onu feildən uzaqlaşdıracağıq. Yəni, bu yolların hər hansısa birindən biz istifadə eləməklə asanlıqla onu adlı haldan fərqləndirə bilirik. Və mütləq ki, bunları tətbiq eləməliyik və adlı hal daha çox təsirsiz feillərlə bağlı olur, amma qeyri-müəyyən təsirli hal isə həmişə təsirli feillərlə bağlı olur. Ümumiyyətlə, təsirli halda olan sözlər daha çox təsirli feillərlə əlaqədə olur. Yəni, müəyyən təsirlik və qeyri-müəyyən təsirlik. İstisna halda müəyyənlik bildirən təsirli halın biz təsirsiz feillə əlaqələndiyini görürük ki, məsələn, yayı dincəldim. Buradakı yayı sözü dincəldim təsirsiz feili ilə əlaqəyə giribdir. Və təsirli hal haqqında deməli biz nəyi bildik? Bildik ki, müəyyən və qeyri-müəyyən olur. Müəyyənin özünə məxsus şəkilçisi var. I, U, Ü. Sualı kimi, nəyi, haranıdır? Və biz onu asanlıqla tapa bilirik. Qeyri-müəyyən isə şəkilçisi yoxdur. Nə sualına cavab verir? Adlı halla oxşardır. Ona görə görünüşcə oxşardır. Amma biz bunu çox asanlıqla fərqləndirə biləcəyik. Necə? O, bu əvəzliyindən istifadə eləməklə və ya feilin yanından uzaqlaşdırmaqla bunu asanlıqla eləyə biləcəyik. Və təsirli hal haqqında daha bir neçə məlumata diqqət yetiririk ki, təsirli hal biz öyrənmişdik ki, ismə məxsus olan qrammatik şəkilçilər var ki, bunlar C, M, H, X deyə bunu biz kodlamışdıq ki, cəm, mənsubiyyət, hal və xəbərlik şəkilçiləri.
İsmin təsirli halı cəmi qəbul eləyə bilir, mənsubiyyəti qəbul eləyə bilir, halı qəbul eləyir, amma təsirli hal xəbərli şəkilçisi qəbul etmir. Və biz bilirik ki, xəbərli şəkilçisi qəbul edən söz cümlədə sintaktik vəzifəsi olur xəbər. Ona görə, deməli, təsirli hal xəbərli şəkilçisi qəbul etmirsə, deməli, o həm də xəbər ola bilmir. Deməli, təsirli hal ismə məxsus olan 4 qrammatik şəkilçidən yalnız 3-ünü qəbul edə bilir, xəbərli şəkilçisini qəbul edə bilmir və xəbərli şəkilçisini qəbul edə bilmədiyinə görə təbii ki, cümlədə heç vaxt xəbər də ola bilməyəcəkdir. Ümumiyyətlə, bu ismə məxsus olan 4 qrammatik şəkilçini qəbul edə bilməyən 2 hal var. Bir adlıq haldır ki, biz bilirik, adlıq hal şəkilçisi yoxdur deyə halı qəbul eləyə bilmədi, 3-ünü qəbul elədi. Təsirli halda biz hal-hazırda öyrəndik ki, xəbərliyi qəbul edə bilmədi, amma hal şəkilçisi var deyə o da yenə 3 şəkilçisini qəbul elədi. Yəni, bəzən testlərdə belə bir nümunə ilə qarşılaşa bilərsiniz ki, ismə məxsus olan 4 qrammatik şəkilçidən yalnız 3-ünü qəbul edən hallar hansılardır? Demək ki, biz adlıq halı və təsirli halı bildirəcəyik, seçəcəyik, belə deyək ki. Və biz bayaq qeyd elədik ki, qeyri-müəyyən təsirli halı biz müəyyən təsirliyə çevirə bilirik. Amma bəzən elə nümunələrlə qarşılaşacaq ki, necə ki, biz müəyyən və qeyri-müəyyəndə də bundan qarşılaşmışdıq ki, biz hər qeyri-müəyyən yəli halı müəyyən yəli hala çevirə bilmirdik. Təsirli halda da bu vəziyyət özünü göstərir ki, qeyri-müəyyən təsirli halda olan sözlər bəzən müəyyən təsirli hala çevrilə bilmir. Məsələn, vətən mənə oğul desə nə dərdim? Buradakı oğul sözü qeyri-müəyyən təsirli haldadır. Və qeyd elədik ki, biz həmçinin feillərlə əlaqələnir təsirli hallı sözlər. İstisna hallarda ismi xəbərlə də deməli bağlı olmasını görürük ki, buna aiddir nümunə həyatımı sənə borcluyam kimi biz nümunələri işlədə bilərik. Deməli, təsirli hal bəzən bununla bağlı topluda olan nümunə də var ki, məsələn deyir ki, almasın, heyvasın, narın görmədim. Bəzən şeirlərdə bitişdirici samitlə işlənir və o zaman təsirli halın şəkilçisini biz real olaraq görmürük. Əslində almasını, heyvasını, narını görmədim. Yəni demək ki, burada almasın, heyvasın, narın sözləri təsirli halda işlənir. Və çox önəmli bir məqam var. Bu bizə həm də sintaksisdə lazım olacaq ki, və testlərdə biz bu sualla bu şəkildə qarşılaşırıq ki, ayrılıqda nə sualına, daha doğrusu ayrılıqda kim sualına cavab verən sözlər var ki, onlar qeyri-müəyyən təsirli halda işləndikdə nə sualına cavab verir? Bu nümunələr necə olur? Məsələn, biz deyirik ki, avtobus sərnişin gözləyir və yaxud da ki, universitet tələbə qəbul edir. Burada sərnişin, tələbə sözləri qeyri-müəyyən yəli haldadır. Amma nə sualına cavab verir? Yəni, ayrılıqda tələbə, sərnişin sözləri kim sualına cavab verir? Amma bu kimi nümunələrdə hansı ki, universitet tələbə qəbul edir, yəni kimi qəbul edir demirik, nə qəbul edir? Avtobus sərnişin gözləyir, nə gözləyir? Deməli, ayrılıqda kim sualına cavab verən sözlər qeyri-müəyyən təsirli halda işləndikdə, burada 6-cı bənddə bu barədə də məlumat verib, fərqli nümunələr bizə göstərilibdir. Deməli, təsirli haldan bağlı bu qədər məlumatımız bizim üçün müəyyən mənada yetərlidir. Biz gəlirik çıxışlı hala. Çıxışlı hal sonuncu halımızdır. Şəkilçisi damdəndir. Sualları kimdən, nədən, haradandır. Və çıxışlı halda olan isimlər kimdən, nədən sualına cavab verəndə tamamlıq və zərflik, daha doğrusu tamamlıq, haradan sualına cavab verəndə isə zərflik kimi çıxış eləyəcəkdir. Kimdəndir, nədəndir, haradandır dedikdə isə bu ismi xəbər olacaqdır. Biz bu qaydanı elə yönlük və yerli halda da istifadə edə bilirik ki, yönlük halda da biz deyirik ki, kimə, nəyə sualına cavab versə tamamlıq, haraya sualına cavab versə zərflik, kimədir, nəyədir, harayadır olsa o zaman ismi xəbər olacaqdır. Dan şəkilçisinin fərqli tələffüzü var. Biz bilirik ki, atamdan, atamdan yazırıq, atamdan deyirik. Və yaxud da ki, Həsəndən, Həsəndən kimi, nandan kimi biz tələffüzünü görə bilirik. Fərqli tələffüzü var burada şəkilçinin.
Və çıxışlı xalla bağlı bu qədərini bilməyimiz yetərlidir. Çıxışlı xal sonuncu halımızdır. Çıxış nöqtəsini bildirir. Bunun əksi isə onun yönlük haldır. Çıxışlı xalın əksi. Çıxışlı xalla bağlı şəkilçisi dandən hərəkətin çıxış nöqtəsini bildirir. Əksi yönlük haldır. Cümlədə zərflik, tamamlıq və xəbər kimi çıxış eləyə bilir cümlə üzvü olaraq və çıxışlı xal biz gələcəkdə köməkçilik hissələrində öyrənəcəyik ki, həm də qoşmalarla işlənə bilir və çıxışlı xal şəkilçisinin fərqli tələffüzü nan-nan şəklində olur. Və hər bir halı keçdikcə biz onların cümlədəki sintaktik funksiyası haqqında məlumat vermişdik. Ümumi şəkildə toxunsaq yenidən buna ki, adlı xal biz öyrənmişdik ki, mübtəda olur, xəbər olur və bəzən təyin olur. Təyin olduqda isə o mütləq ki, sifətləşməlidir, hansı ki, daş bina, asfalt yol materiallarla bağlı demişdik ki, daş, torpaq, asfalt və ya parça materialları, ipək, yun və s. kimi nümunələrdə təyin olacaqdır. Müəyyən yiyəlik hal müstəqil şəkildə yalnız demişdik xəbər olur. Çünki onu qalan bütün hallarda o mənsubiyyətlə birlikdə işlənir və birlikdə hər hansısa bir cümlə üzvü ola bilirlər. Amma qeyri-müəyyən yiyəlik ayrılıqda heç bir cümlə üzvü olmur. Sadəcə o mənsubiyyətlə işlənib, mənsubiyyət şəkilçili sözlə işlənib hər hansısa bir cümlə üzvü ola bilir. Yönlük hal, yerlik hal və çıxışlı hal hər üçü ortaq idi ki, biz dedik ki, yönlük hal və yerlik hal tamamlıq, zərflik, xəbər. Bayaq bunu qeyd elədik. Bayaq və təsirli hal tamamlıq oldu. Məsələn, və zərflik oldu. Məsələn, kitabı ver, nəyi bu zaman tamamlıq. Zərflik olsa, məsələn, deyəcəksən ki, şəhəri gəzdim, haranı gəzdim. Burada yer zərfliyi olacaqdır. Çıxışlı xal isə yenə dediyimiz kimi tamamlıq, zərflik, xəbər və bəzən isə təyin ola bilir.